Azərbaycan Respublikasının Qeyri-Hökumət Təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin dəstəklədiyi layihədir və bu üçüncü tədbir də sizin mərkəzdə keçirilir. Burada əsas mübarizə istiqaməti Azərbaycanda narkomaniyaya qarşı maarifləndirmə tədbirinin təşkil olunmasıdır. Sırf narkotikdən, bəşəri bir bəla olan narkotikdən qorunmaqdır. Bizim layihənin də bütövlükdə adı İnfeksiyon xəstəliklərlə mübarizə ilə bağlı maarifləndirmə tədbirinin təşkili və gələcəyimizi birlikdə düşünək, narkomaniya yox deyək. Bizim maniyada burada da həm qeyri-hökumət təşkilatı agentliyinin, həm bizim təşkilatın, yəni sizə deyim, Niyamətdin Orduxanlı və bugün mərkəzin barıcı mütəxəssisi Azərbaycanda kifayət qədər tanınmış, bu sahədə mütəxəssis olan İlqar müəllim. Nə qədər uğur qazanırlar İlqar müəllim? Mümkün deyil. Nə qədər bir dövlətin, bir millətin, milləti də belə deyil. Düşünən beyin yoxdursa, gələcəkdə dövlət, yəni, bundan nə dərəcədə sevinmiş, yəni uğur əldə edir. Bugünkü gündə Azərbaycan cəmiyyətində uşaqlar üçün də deyim, bilsinlər. 2021-ci ilin statistikasına baxmışam, rəsmi statistika. 33 min narkoman, təkcə narkoman var. Qeydiyyatda olan narkomanlar var. Bunu mən həmişə deyirəm ki, ona baxın. Əgər 10 milyonluq dövlətdə 300 min, yarım milyon narkoman varsa, xəstə bir insan varsa, düşünün, bu dövlətə nə dərəcədə ziyanlı bir məsələdir. Əlbəttə ki, yəni mən qeyd etdiyim üçün, məhz bu amilə görə Azərbaycan Respublikasının prezidenti, Ali Baş Komandanımız, prezident İlham Əliyev və ölkənin birinci vitse-prezidentli, çox hörmətli Mehriban xanım narkotiklə mübarizəni özlərinin əsas istiqaməti götürüblər. Prioritet istiqaməti götürüblər ki, mütləq şəkildə biz bu bəladan bütün imkanlarla və mən sizə deyim ki, həqiqətən dövlət bütün imkanları ilə səfərbər olubdur. Həm dövlət təhlükəsizlik xidməti, həm dövlət sərhəd xidməti, həm Daxili İşlər Naziri, həm prokurorluq, digər dövlət qurumlarının çalışan şəxsləri bilir ki, bu mübarizə prezidentin və Mehriban xanımın nəzarətindədir. Bilirsiniz, mən hər zaman bu misalı çəkirəm, heç bir valideyn istəməz ki, onun övladı narkotik istifadəçisi olsun və yaxud da hansısa bir narkoman heç zaman istəməz ki, onun övladı və yaxud da gələcək övladı o bəlanın daşıyıcısı olsun, ona düçar olsun. Yəni, bu baxımdan biz birgə fəaliyyət göstərməliyik, birgə işlərimizi qurmalıyıq. Bir sıra təşəbbüslər var. Bu təşəbbüslərin ortaya gəlmək səbəbləri var. Bax, bu cür tədbirlər keçirməklə, İlqar müəllim, bir ideyalar formalaşır. Və hörmətli İlqar müəllim bu yaxınlarda AXCTV-nin ekspert kimi iştirakçısı oldu, televiziya məkanında çıxış etdi. Bilirsiniz, bu problemi biz kənara çəkməməliyik. Dövlət proqramları var, Səhiyyə Nazirliyi özünün reputasiya mərkəzləri var, nə bilim, narkotik dispanser mərkəzləri falan. Bəli, onlarla mübarizə var, amma biz tək dövlət işinin görəcəyi iş kimi yanaşmamalıyıq. Bilirsiniz, çünki elə bir dünyada, elə bir, deyək ki, inkişaf etmiş ölkə yoxdur ki, bu bəladan, mən təsadüfən başlayanda demədim bu bəşəri bəladır, dünya bəlasıdır. O ölkələrdə bundan əziyyət çəkilməsin. Bax, sual yaranır da, nəyə görə dövlət bu dərəcədə narahatdır? Nəyə görə hüquq mühafizə orqanları, məsələn, bunun yayanları həbs edir, ən ağır cəzaya məruz qoyur. Bilirsiniz də, həm həbs olunmuş insanlar təcrid olunur cəmiyyətdən, azadlıqdan məhrum edilir, müəssisələrə yerləşdirilir. Onların gündəlik xərcləri var. Bu hamısı dövlətin vəsaitidir, düzdür. Bütün bunlara baxmayaraq, amma biz istəyirik ki, gələcək nəslimiz, gələcək fondumuz sağlam olsun. Ki, bax, belə sizin kimi gözəl ay parçası insanları gələcəyimizi belə bir zəhərlə həyatınızı əlinizdən almaq istəyir. Həyatınızı zəhərləmək istəyirlər. Ömrünüzü əlinizdən almaq istəyirlər. Nəyin ki, valideynlərə əzab verirsiniz, nəyin ki, yaxınlara, doğmalara, qardaşa, bacıya əzab verirsiniz. Ən ali dəyər dünyada insanın sağlamlığından, insan həyatından heç nə əvəz edə bilməz. Heç nə onu
o ölçüdə, o dəyərdə yoxdur ki, onun ölçüsü yoxdur da, meyarı yoxdur ki, onu ölçsün ki, bu qədər dəyərində insan canından bahalıdır. Yep. Ən gözəl nimət can sağlığıdır, insan həyatıdır. O can sağlığınızı qoruyun, həyatınızı qoruyun, çönüb dala heç vaxt baxmayın, Tanrı sizin yolunuzu açıq eləsin, Allah sizə möhkəm-möhkəm can sağlığı versin. Sağ olun. Sağ olun.